Azərbaycan, Gürcüstan və Türkiyə Müdafiə Nazirlərinin Naxçıvanda üç tərəfli formatda görüşü baş tutub. Görüşün yekunu olaraq neft və qaz boru kəmərlərinin mühafizəsi üzrə hər üç ölkənin silahlı qüvvələrinin birgə təlimlərinin keçirilməsi qərarı alınıb. Müzakirələr zamanı Dağlıq Qarabağ münaqişəsi də diqqət mərkəzində olub. Naxçıvan şəhərində əlahiddə ümumqoşun ordusunun qərargahında Azərbaycan, Gürcüstan və Türkiyə Müdafiə Nazirlərinin edilən hərbi siyasi vəziyyət və təhlükəsizlik məsələləri ətrafında fikir mübadiləsi aparıb və hərbi sahədə əməkdaşlıq üzrə bir sıra qarşılıqlı maraq doğuran məsələləri müzakirə ediblər. Üç ölkənin silahlı qüvvələrinin döyüş qabiliyyətinin artırılması və üç tərəfli birgə təlimlərin keçirilməsi, neft və qaz boru kəmərlərinin mühafizəsi üzrə üç tərəfli təlimlərin keçirilməsi, hərbi təhsil və hərbi texniki sahələrdə əməkdaşlığın üç tərəfli formatda təşkil edilməsi barədə razılığa gəlinib. Müdafiə naziri Zakir Həsənov deyib ki, görüş zamanı regiondakı hərbi siyasi durum, təhlükəsizlik məsələləri, bölgədə sabitliyin təmin edilməsi yolları əsas müzakirə predmeti olub. Görüşdə vurğulanıb ki, Bakı-Tiflis-Ceyhan, Bakı-Tiflis-Ərzurum neft kəmərləri, Bakı-Tiflis-Qars dəmir yolu, TAF və TANAP layihələri Avropanın enerji təhlükəsizliyi olduğu üçün region diqqət mərkəzindədir. Hazırda istifadədə olan, gələcəkdə reallaşdırması gözlənən layihələrin birgə mühafizəsi bu üç ölkənin üzərinə düşəcək. Dağlıq Qarabağ münaqişəsi ilə bağlı bir daha vurğulanıb ki, bu problem Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həll oluna bilər. Türkiye olarak Gürcistan ve Azerbaycan'ın bağımsızlığı ve toprak bütünlüğüne olan güçlü desteğimizi her alanda tekrar ediyoruz. Bölgemizdeki ihtilafların toprak bütünlüğü ilkesi temelinde barışçıl yöntemlerle çözüme kavuşturulmasının önemini bir kez daha vurguladık. Üç dost qonşu xalq arasında münasibətlərin və fəaliyyətlərin üç tərəfli formatda inkişaf edilməsi üçün hər il bu tip görüşlər baş tutacaq.